Noyabrın 2-sində Prezident İlham Əliyev ilə Rusiya Prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Noyabrın 3-ü saat 9:50-də cəbhədə uçuş keçirməyə cəhd göstərən Ermənistan Silahlı Qüvvələrinə məxsus taktiki pilotsuz uçuş aparatı hava hücumundan müdafiə bölmələrimiz tərəfindən məhv edilib. Bugün səhər saatlarından güya Azərbaycan ordusunun Şuşa və Xocavənd şəhərlərindəki dinc əhalini yenidən atəşə tutmağa başlaması barədə Ermənistan mətbuatının yaydığı məlumat yalandı. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Viyanadakı dəhşətli hücumlar nəticəsində həlak olanların ailələrinə başsağlığı veririk. Yaralananların hamısının tezliklə sağalmasını diləyirik. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Twitter səhifəsində qeyd olunub. Türkiyənin İzmir şəhərində zəlzələ nəticəsində dağıntılar altında qalan uşaq çıxarılıb. 4 yaşlı Ayda adlı uşaq 90 saat dağıntılar altında qalıb.